Kürdəmir rayonu Muğanlı kəndindən şəhidimiz Əliyev Toğrul haqqında şeir əsərləmişik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin inşallah. Həsr edim şeirimi şəhid Toğrulla. Sən tək qəhrəmanlar itirmişik biz. Üç evlad atasız qoyub dünyada səni 28 yaşında itirmişik biz. Evin tək evladı olsan da belə. Vətənə canını qurban eylədi. Qırmadan gözünü bir anlıqda sən düşməni yurdundan uzaq eylədi. Kürdəmir rayonunu fəxr edir sənlə. Sən şəhid olmusan, uca zirvəsən. Şair də həsr edir şeirin sənə. Daim qəlbimizdəsən, heç vaxt ölməzsən. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah ailəsinə səbir versin inşallah.